Toylara icazə verilməsi ilə bağlı Dövlət Vergi Xidməti üzərinə düşən məsələləri açıqlayıb. Xidmətin baş idarə rəisinin müavini Namiq Dərgahov bildirib ki, xüsusi karantin rejiminin tələblərinə əməl edilməsi ilə bağlı şənlik mərasiminin sahibi və şənlik mərasiminin keçirildiyi məkanın sahibi arasında müştərək məsuliyyət barədə müəyyən olunmuş forma üzrə iltizamnamə imzalanmalı və şənlik mərasiminin keçirildiyi məkanın sahibi tərəfindən icazə.eqov.az portalına daxil edilməlidir. Müvafiq qərarla şənlik mərasimləri keçiriləcək məkanlarda qonaq qismində iştirak edəcək şəxslərlə bağlı bir sıra tələblər müəyyən edilmişdir. Eyni zamanda şənlik mərasimi keçirilən məkan sahibləri tərəfindən bir sıra məlumatların, o cümlədən obyekt üzrə zalların tutumu, şənlik mərasimlərinin keçirilmə tarixləri, şənlik mərasiminin başlama və bitmə tarixləri, cəlb edilən şəxslər barədə və şənlik mərasimində iştirak edəcək qonaqların sahib barədə məlumatları icazə.eqovaz portalına daxil etməlidirlər. İctimai yaşa obyektlərində monitorinqlər, habelə 50 nəfərdən 150 nəfərə qədər şəxsin iştirakı ilə təşkil olunan şənlik mərasimlərində koronavirus infeksiyasının idarə edilməsi məqsədi ilə Daxili İşlər Nazirliyi, Qida Təhlükəsizliyi Agentliyi və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin iştirakı ilə birgə nəzarət tədbirləri həyata keçiriləcəkdir.